İndi sizi virtual olarak dünyanın en az keşfedilen ve en çok maraq doğuran ülkelerinden birine, Yeni Zelandiya'ya qonaq aparacağıq. Coğrafi yerleşmesine göre gözden könülden uzak düşen bu tənha ölkə 268.021 kvadrat kilometrlik ərazisiyle 2 büyük ve 600'den çok küçük adadan ibarətdir. Bəzi elm adamları buranı bir vaxtlar mövcud olmuş qitə hesab edirlər. Onların iddialarına göre qitənin 94% milyon iller önce okeanın altında kalıp. Aktiv vulkanlar, keşfedilmemiş mağaralar, buzlu göller, göz qamaşdıran fiyordlar, uçsuz bucaksız sahiller. Yeni Zelandiya sahip olduğu bu toxunulmamış gözelliğini en son keşfedilen arazilerden biri olmasına borçludur. Maraqlı bir fakt, 5 milyondan biraz çox insanın yaşadığı Yeni Zelandiya'da 25 milyondan çox koyun mövcuddur. Dünyanın en yaxşı iş ve yaşam şartlarına sahip ülkelerinden biri olduğu için her yıl bura minlerle insan köç edir. Əhalinin əksəriyyətini gəlmələr təşkil edir. Yerli cemaat olan Maorilər əhalinin cəmi 14,6%-ni təşkil edir. Sakinlerin 75% dünyanın en güzel yaşam şartlarına sahip şehri olan Auckland'da yaşayır. Bura Yelkenler şehri de adlanır. Dünyada adam başına en çok qayıq düşen şehirdir. Her 3-4 adamdan birinin qayığı var. Global Sülh İndeksine göre Yeni Zelandiya dünyanın en yaşanılası ikinci ölkəsi seçilib. Üstelik dünyanın en xoşbəxt xalqları sırasında 9-cu yerdə qərarlaşıb. Yeni Zelandiyada ev almaq hər adama qismət olmur. Evlərin qiyməti bahadır. Hər 100 vətəndaşdan biri evsizdir. İnsanlar daha çox kirayələrdə yaşayırlar. Ümumiyyətlə, qəribə ölkədir Yeni Zelandiya. Bəzən bir gün içində 4 mövsüm havası müşahidə edilir. Səhər günəşli havaya oyanırsan, günorta yağış başlayır. Axşama yaxın Antarktidadan gələn soyuq hava kütlələri adamı dondurur. Əksər şəhərlərdə ayrıca velosiped yolları var və insanların çoxu məhz velosipedlə məsafə qət edir. Burada əhali əyləncəyə meyillidir. Çox millətli ölkə olduğundan ayda onlarla festival təşkil olunur. Ölkəyə böyük turist axını var. Pandemiyadan əvvəl bir il ərzində gələn turistlərin sayı az qala ölkə əhalisinin sayına bərabər idi.